işlədiyim günlərdən birində işləyirdim, anama baxırdım falan. Bir nəfərə rast gəldim. Harda işləyirdin onda? Kursda? Ətirdə işləyirdim. Harda? Ətirdə, parfümeriyada işləyirdim. Parfümeriyada, aha. Orada günlərin bir günü birinə rast gəldim. Yəni, gənc qız. Neçə yaşın var idi onun? 16. Ailə qurmaq istəyən biri oldu mənimlə. Bəzi vədlər verdi, sözlər verdi. Mən də inandım o sözlərə, xoş qədəm xanım da səhv elədim. Yəni, səhv elədin, nə oldu? Yəni, ailə quracam dedi, zaks eləyəcəm dedi, kəbin eləyəcəm dedi. Mən də o insana inandım. İnandın, sonra? İnandım, sonra evladım dünyaya gəldi. Qızım, neçə yaşında evladın dünyaya gəldi? 18 yaşımın içində olanda. Qızım, bu ailəli idi bu kişi? Sonradan bəli, belə bildirdi. Yəni, bərabər olanda bilmirdin ki, 16 yaşın var idi, qurban olum sənə. İşləyirdin, ailə saxlayırdın. Sən bilmirsən, indi ətraf pis insanlarla doludur. Sənin kimi gözəl, gənc qızlardan istifadə edən, o qədər pis niyyətli, iyrənç vicdanını və şərəfini itirmişlər var ki. Necə getdin o tora düşdün? Axı, adətən zəhmət çəkən, adətən əziyyət çəkən insanlar qorxur. Sən necə qorxmadın? Çox ehtiyat elədim, yəni necə deyim, çox qarşıma pis insanlar falan çıxırdı da, yəni mən ehtiyat eləyirdim, amma nəsə bu insana inandım, səhv elədim, inandım. İndi uşaq doğulanda, uşağın hamilə qalanda bu kişi bildi mi ki hamiləsən? Bildi, onda da mənim 18 yaşım tamam olunu yaxın deyirdi ki, yəni zaks eləyəcəm, belə-belə dedi, məni yəni aldatdı. Uşaq dünyaya gəldikdən sonra... İndi kişi haradadır? Yoxdur ortada, uşağına soyadı vermir. Uşağına cavab deyib durmur. Qızım, sənin anan səni ilə qalıb küçələrdə, özü deyir. Kirayələrdə, sən anın sənin üçün nümunə olmalıydı, ya pis nümunə. Sən bu addımı, sən gərək heç kimə inanmamalıydın. Bəlkə də kimisə həyatında bu işlər yaşanmamışsa, həyatında deyəndə sən ananı həyata elə sənin həyatı bir də bilavasitə... Aydındır da qısa-qısa deyək, fikrim. Məsələ, deyirək ki, o qorxmalıydı, çəkinməliydi. Qısa demək olmur, axı biz fikrimizi demək. Nə atası olmayıb yanlarında, nə anası onu analıq eləyə bilməyib də istədiyi kimi. Siz nə gözləyirdiniz? Elə bir insanı aldanmaq ehtimalı var da əslində. Əslində... Biz əksinə, qınamalıyıq o gözəl ailələrdə yaşayıb belə işlər görən bu vəziyyətə düşən qızları. Anasını ilə, atası ilə böyüyüb belə olan qızları qınamalıyıq. Gözəl ailələrdə yaşayanlar belə şeylərdən xəbərsiz olurlar. Bu insan öz həmyaşıqlarının o təhsil alan kursda o gözəl həyat tərzi sürən uşaqların ayağının altını təmizləmək məcburiyyətində olubdur. Bu vəziyyətdə olan insanı qınaya bilmərik biz. Onun anasını, onun atasını qınaya bilərik biz. Elmir bəy, bu qızın qabağında anası vardı ki, nümunə kimi ki, ana bir dənə uşaqla qalmışdı belə. O yaşda insan o dərəcədə ağılda ola bilmir Zülfiyyə xanım, düşünə bilmir. Və bir də burada bir məsələ var ki, üzr istəyirəm Ramal bəy, bunda deyim ki, bax bu atasız böyüyüb, daim ata həsrəti ilə böyüyüb, o adam da mən əminəm ki, bundan yaşca böyükdür. Xeyli bəlkə də böyükdür, o haradasa atasını ala bilmədiyilər. Qızım, indi atanı nə üçün axtarırsan? Şakira, bircə dəqiqə, Şakira, atanı nə üçün? Sığınmaq mı? Sənə kömək mi eləsin? Uşaq vaxtından atan bir ata gəlib sənə sahib çıxar? Axtarıram da xoşqədəm xanım, bəlkə gələr. Hələ üstləri... Bəlkə sən özünə kömək axtarırsan? Mən bugün yox, mən illərdir öz ailəmdən kömək gözləyirəm. Axtarmalıdır da, haqqıdır da kömək axtarmalıdır. İndiyənə kimi eləmədiklərini heç olsa indi eləsinlər. Anam hal-hazırda burada efirdədir, yanımda. Uşaq da yanındadır. Bəli. Gəl, götür uşağı, gəl, götür. Oğlum, qalq, həl, otur oradasın. Qalq. Yəni,
Əzizim, gəl əlini ver mənə, xahiş edim. Dəhşət, Elmir bəy. Xahiş edim, əyləş olun. İlahi, ilahi, təsəvvür edin də, yazın uşaqlar. Gör uşaqların gələcəyi necə olur. Allah, Allah, mənim ürəyim partlayacaqdır, mən dəhşətə gələcəm. Uşaqlara kimlər atalıq, kimlər analıq eləyir? Nədir bu körpələrin günahı? Şəkir özü uşaqdır, o özü heç nə iqtidarında olmayan biridir. Əgər insanın atası yoxdursa yanında, anası yoxdursa yanında onu aldadarlarmı? Onu belə tələyə salarlarmı? O vicdansız insan, mənim sözdə maraqlı deyil, o ailəlidir, ailəlidir hər bir halda. İnsanın ailəsinə hörməti qalsın. Mən şəxsən onun həyat yoldaşı olsam, gənc bir qızı, gənc bir uşağı bu hala salan kişini bir gündə saxlamaram. Bəli. Yola salaram. Özən necə lazımdır yola salaram? Sən başqa, tamam bu qız ağılsızdır, tamam bu qız uşaqdır, tamam bu qız tora düşüb. Bəs sən haradasan, sən körpə bir 16 yaşlı bir qıza. Ümumiyyətlə, az yaşlı uşaqları erkən nigaha cəlb edən, az yaşlı qızlarla, qızı yaşda qızlarla evlənən kişilərə salam belə vermək lazımdır. Salam belə vermək. Bir kişi yarı yaş, özündən 25-30 yaş kiçik bir qızla, qızı yaşda, oğlu yaşda, nə bilim, evladı yaşda biri ilə necə evlənir, necə ailə qurur, necə, yəni bu necə baş verir? Amma vay o gündən ki, qadın özündən 5-cə yaş böyük, 10-ca yaş böyük bir kişi ilə, deyir ki, oğlu yaşdakı ilə evləndi. Tamam, nə tər olur, sən qızın yaşdakı ilə evlənirsən, amma bir qadın özündən 1-cə yaş, 2-cə yaş böyük bir kişi ilə olanda atası yaşda oldu. Bu, Allah sözü. Dəhşət içərisindəyəm, ha. Həqiqi mənasında. Dəhşət içərisindəyəm. O kişinin adı nədir o oğlanın? Mikrofonu götür. Murad. Murad, soyadın de mənə. Məmmədov. Məmmədov Murad. Nə işləyirdi bu? İnşaatda. İnşaat malları satırdı. İnşaat malları bəli, satırdı. Bəli, belə bir şeylər. Ev tikinti üçün lazım olan ləvazimatlardan. Var şəkli səndə? Var telefonda. Hazırlayın onun şəklini efirə verəcəyim.